Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Bu gün sizinlə sizə atdığım növbəti qəbul tipi sınağın izahına baxırıq. Okay, gəlin yəni, vaxt itirmədən başlayaq. Reading, listeninglər daha dözü. Bilirsiniz ki, özünüzdən asılıdır. Yəni birinci səfə qorxustuqdan sonra rahat şəkildə tuta bilərsiz. Reading klərində, yəni ən əsas halda birinci readinglərdən başlayacağam izahı. Reading klərində ilk öncə mətni oxuyun, suru suallara baxın. Mətni mən sizə izah çəkməzdən qabaq özüm bir dəfə oxumuşam. Yəni sualla yerin tapa bilim deyə, həm də burada vaxtımız çox getməsindən. Yəni birinci sual, birinci mətnə oxuyub sonra suallara çalışım, baxırsan, o şəkildə daha rahat olur. Okei. Gən vaxt itmədən başlayaq. Nə deyir 1.1-ci sualda? For fifth of the world population will live in rural areas by e, 2050. Deyək ki, 2050-ci ildən etibarən dünya haləsinin 5/4-ü, baxın, 5/4-ü. Nə qədər eləyir? 0.8. The 2 rural, yəni kənd ətrafı sahələrdə yaşayacaq. Və bu tipis sayılarda, baxın 4/5 deyir. Bu tipis sayılarda, əgər birinci rəqəm miqdar sayıdirsə, ikinci rəqəm sıra sayıla deyirsə, belə bu tiplidir. Bunlar kəsr sayılardır və ilk dörd rəqəm kəsrin sürətidir, yəni 4. Və bu axırın TH sıra sayı artırılanda kəsrin məxrəci olur. 5/4 bunu çevirirsiz onluq kəsrə 0.8%. Okay. İndi görəyim burada nə deyir. Baxın, elə ik cümlədə deyir ki, 2050-ci ildən etibarən nearly 80% of the earth baxın bu. Sonra 8% demişdir. Population will live in urban centers. Deyir, yəni şəhər mərkəzlərində yaşayacaq. Urban şəhərdir, rural kənddir. Bunlarda diqqətli olun. Baxın, burada rural yazılıb, burada urban yazılıb. Deməli, bunun sualın cavabı olur false. Sonra, the number of people living on earth on the earth will decrease in the future. Deyil ki, gələcəkdə dünyadakı insanların sayı azalır. Deməli yani dünyada yaşayacaq insan sayı azalacaq. Görə nə deyir burada? It's estimated that the human population will increase by about 3 billion people by 10. Deyir ki, am yani bu göstərir ki, gələcəkdə dünya əhalisi artacaq by about 3 billion people. Təqribən 3 milyon insan. Milyon yox, milyard daha doğrudur. 3 nədirsən, deməli bu da olur false. Burda çünki decrease yazılıb, amma burada increase deyir. Söylə, nowadays 15 a uh, persons of the land is suited for farming. Dey ki, bu günlərdə torpaqların 15 faizi uh, bu farming üçün uyğundur. Görək burada nə deyir. Historically some 50% of that has been laid waste by poor management practices. Baxın bu waste yazısı var. Yəni bu uh, atıq deyirlər ya bizdə istifadə olunmayan. Yəni o tipli torpaqlara aiddir. Yəni bu sualın da cavabı olur. False. Film oradan tapıqla. Burada baxın deyir ki, 80% of the land that is suitable for raising crops is in use. Deyir ki, 80% bu torpaqların croplar filan, crop da toxum məhsuluna olarə gələr. Bunlar yetişdirmək üçün uyğundur. Yəni bu sualın cavabı olur false. Sonra food crops cannot be grown in urban centers. Yəni bu mətn vertical farming haqqındadır. Vertical nədir? Şaqoli. Yəni binalarda filan bu ərzaqların yetişdirilməsidir, belə deyim sizə. Keynədir burada. Baxın, vertical farmla söhbət gedir. Deyir ki, which food crops are grown in environmental controlled condition situated in the heart of urban centers. Yəni ki, bunlar urban centerlərdə yetişdiriləcəklər. Yəni bu bu sualın cavabı olur false. Niyə? Çünki buradakı kainət birrova, amma orada deyir ki, baxın burada. are grown. Yəni yetişdirilirlər təbiəti olaraq o mərkəzlərdə, o sistemlərdə. Gördünüz, bunların hamısının cavabı false çıxdı. Yəni imtahanda da bu şəkildə düşə bilər. Yəni düşünməyin ki, bütün hər hansının cavabı false və ya bütün hər hansının cavabı true çıxa bilməz. Çıxa bilər. Belə hallarda mümkündür. Sonra 7-ci sual nə deyir? True the correct definition of the underlined word. Altına xətt çəkilmiş sözün düzgün mənası. O required. Required bilirsiniz ki, tələb etmək, yəni istəmək o mənalara gəlir. Need something or make something necessary. Gördünüz elə bu. Nəyisə ehtiyac olmaq, istəmək. Elə olur 7A bəndi to become or to make something become smaller balajalaşdırmaq olmur getdi to put a plan or system into operation deyə yəni planı və yaxud sistemi ə, necə deyək həyata keçirmək to get or obtain something nədənsə əldə etmək to give up something nədənsə əl çəkmək dayandırmaq bu da olmur sonra 8 which sentences can this start can start the first paragraph görək burada 4-cü fərqdə boşluqlar qoyub və bunu tamamlamalıyıq görə burada necə olacaq baxam bunu oxuyanda görürsüz ki burada for instance yazısab, yəni for instance-dan for example sinonimlər. Məsəl üçün yazıb crops would be produced all year round as they would be kept in artificial control by condition. Belə ki yəni bu crop'lar, yəni bu məhsullar ə, il boyuca belə deyək ə necə deyək, produce istehsal oluna bilər, belə deyək, istehsal verə bilər. There would be kept in artificial controlled condition. Deyəni bu süni şəkildə nəzarət olunan şəraitlərdə. There would be no weather related crops fails due to drought, flood or pests. Ki, yəni burda heç bir bu, ə, məhsul necə deyək, ə, uğursuzluğu olmur. Quraqlıq, daşqın, nə bilim, başqa xəstəliklər filan. Yəni burda bu paraqrafı oxusanız, görəcəksiniz ki, bunlar hamısı müsbət cəhətdən danışır. Yəni ki bu 4-cü paraqrafda biz elə bir şey yazmalıyıq ki, burada ə, bunun müsbət cəhətlərini versin, sonra da bunları sadalasın. Və ya desin ki, burada müsbət cəhətləri falan var və burada da arxasıc onu sadalasın. İndi gəlin baxaq, görək variantlərdən hansı var. Bax, major drawback, but drawback, drawback. Bu pis tərəf deməkdir. Disadvantage deməkdir bu. Disadvantage. Yəni bu getdi. The concept of indoor farming is not new. Deyək ki, yəni bu indoor farming-in konsepsiyası yeni deyil. Bu düzəslağız deməli, yəni uyğun gətmiruru. The supporters of vertical farming claim many potential advantages for this system. Gördünüz? Deyir ki, yəni ideya edirlər ki, bunun advantages-ləri var, potential, yəni potensial avantaqları var. Düzgün cavabımız olacaq bu. Çünki digərləri də oxsaq görəcəksiniz ki, uyğunsuz variantlardır. Heç biri bizim bura uyğun deyil. Sonra 9. The advantages of vertical farming is that. Baxın, bunun dezavantajı da var. Gəltiz avantajı hardadır? Bax burda görürsüz yazılıb ki, although the system would consume energy, it would return energy via methane generation from combusting non-edible parts of the plant. It would also greatly reduce fossil fuels. Burada ə, metanın yaranmasından söhbət gedir. Metan zəhərli qazdır. Bir də burada yazır ki, baxın bu hissədə, environment, yəni ki, bu neqativ təsirləri olacaq environment üzərində. Görəndə burada environment üzərində müsbət effektlərdən hansı danışır? It helps to produce different kinds of food supply. Okay, bu lazım de, yəni bu yaxşı tərəfidir. It's not the end of to malice. Bu da getməyəcə, çünki bizə dezavantaj lazım. Bu deyir ki, yəni bunu idarə etmək təhlükəli deyil. It will eliminate horizontal farming negative impacts. Horizontal farmingin neqativ təsirlərini azaldacaq. Yəni aradan qaldıracaq. Bu da müsbət tərəfdir. With the help of it, fruit and vegetable can be grown or organically. Organically, so Deron köməyi ilə meyvələr, tərəvəzlər orqanik şəkildə yetişdirilə bilər. Bu da müsbət cəhətdir. Getdi. The energy usage will have detrimental effect on the environment. Deron energy usage-ının, yəni enerji istifadəsinin ə, bu təbiət üzərində dağıdıcı təsirə ola bilər, olacaq bu. Sonra 10-cu sual. Yalnız sualları belirsiz ki, yəni deyək, mətnində, bu mətndə hansı mətndəkilər bu aşağıdakı hansı mətndəki suallara cavab verir və ya hansılar mətndə cavabı var və ya hansılarının cavabı yoxdur? İndi baxaq görək burada necədir. Okay, birinci sualla baxırıq, yazılıb ki, evə burada da follow following questions does the students answer. Yəni deyir başdakı hansı suallara mətn cavab verir. How many percent of the land is in use? Deyir ki, yəni bu torpaqların neçə faizli istifadədədir. Burada bayaq oxunmuşdu ki, va burada deyildi ki, 80% faizi, is suitable for raising crops is in use. Yəni 80%. Faiz. Yəni birinci cavabı var. 1 vertical will happen by 2050. 2050-ci ilin ətrafına baş verəcək. Burada yazmışdıq. Deyir, dünya halısı urban centerlərdə yaşayacaq. Olacaq 1, 2. Sonra 3-ə baxaq. What are the negative consequences of vertical farming? Görə burada vertical farmingdən nə deyir? Baxın vertical farming. Burada vertical farmingdən biz danışmışdıq amma onun sadəcə mənfi cəhətinin nə olduğunu demişdik, demişdi ki, sadəcə təbiəti ziyan verəmanı nələrə gətirib çıxarır o yoxdur. Yəni ona görə 3-ü götürmürük, 1, 2. Where was the vertical farming used first? Bu bildim dəfə vertical farming harda istifadə olunmuşdu. O barədə orada məlumatımız yox idi. 4-də gedir. What kind of disease can vertical farming damage? Deyil ki, bu vertical farming hansı növ xəstəlikləri aradan qaldıra bilər? Am burada da hansı xəstəliklər aradan qaldığının söhbət getmirdi. Sadəcə deyirdi ki, bu pestisitlərdi falan da bunları aradan qaldırır. Cavab olur 1 2. Sonra keçirik növbəti mətnimizə. Növbəti mətnimizdə nə deyir? Birinci sual. Deyir there is no fiber in fruits and vegetables. Deyir ki, meyvələrdə və vegetable-larda fiberlər, liflər falan dəyə bizdə normaldır. Deyir onlar olmur. Amma burada bu hissəni oxusanız göstərir ki, fruits and vegetable contain fiber. Deyir ki, yəni, öz tərkiblərində bunların fiberləri var. Yəni ki, bu cavab olur false. Sonra ikinci, a person cannot put on weight when they eat high calorie foods. Deyirlər ki, insanlar bu yüksək kalorili yeməkləri yeyərkən çəki ala bilməzlər. Yəni bunu heç bunu oxumadan da yazmaq olar ki, yəni, false, -dur. yəni bir insanın high calorie bir şeylər yeyəndə çəki alır. Laptop-a gəlsənə baxın burada da var. Deyir high calorie food cause weight gain. Deyir yəni çəki qazanmağa gətirib çıxar səbəb ola bilər. Bu high calorie food var, yeməklər, ərzaqlar. Sonra burada people who eat fruits and vegetables have high blood pressure. Deyir ki bu, meyvə tərəvəz yeyən insanların yüksək qan təzyiqi olur. Görə burada nə deyir? Baxın elə burada aşağıda yazıb ki, hardaydı bu? E bax burada vegetable may prevent certain diseases such as high blood pressure. Yəni ki bu meyvə tərəvəz yemək ə, bəzi xəstəliklərin qarşısını alır. Baxın prevent such as high blood pressure. Yəni high blood pressure yemək yüksək qan təzyiqi kimi heart disease xəstəliklə və digər type of cancer. Yəni bu cavab da olur false. Bu yalnız bu high blood pressure-ın qarşısını alır. Sonra 11.4. Fruits and vegetables are less natural than chips and candy. Deyək ki bu Iı, meyvələr və nədir bu tərəvəzlər bu chipslərdir kənddə şirinlərdir bunlardan daha az təbiylər. Yəni bu mətni oxumadan da fals yazmaq olar. Niyə? Yəni meyvələr və yaxud tərəvəzlər necə bu chipslərdən və yaxud bu şirinlərdən daha ıı, necə deyək natural olmaya bilər. Yəni bu səhifədə lapdə bu hissədə baxırıq ki, fruits vesicles are quick snack and more natural and better for you than potato chips and candy o isə də yazır. Yəni o olur false. Sonra burada nə deyir? Which isn't a positive side of eating fruits and vegetables. Deyir yəni bu ıı, necə deyək? Fruit or vegetable yeməyin pozitiv tərəflərindən biri deyil. İndi görək hansıdır. İndi gəlin cavablara baxaq, görək hansı ola bilər. Baxın, bax burda xonuşduq, hardasa var idi. Hava burda. Deyir ki, are low in calories. A healthy plate should have one half filled with fruit and vegetable. And high calorie food cause weight gain. Yani ki bunlar da high calorie'leri olabilir. Yani olur ilə y variantı. High calorie'lerine göre. Sonra choose the correct meaning of the underlying word. Underlined word'umuz nedir? Crunchy. Crunchy nedir? Bu xırt xırt eləyən, nə bilim, çırtıltılı bu mənalara gəlir. A food belonging to the category that salty spicy. yok. bu deyil. Deyil yəni. bu saltı duzlu və bu acılı olan ərzaqlara, yeməklərə falan deyirlər, o deyil. Making a sharp noise deyir bu kəskin səs çıxartmaq when bitten or crushed. Dişdən ləndə və ya xod əziləndə. Elə bu olur bu səs çıxarmaq. Fully grown or ready to be eaten. Bu ripe-dı, yetişmiş deməkdir. Deyəni çox böyümüş, çox yetişmiş, yeməyə hazır olan. D variantda nə deyir? Difficult to cut or bite on. Deyir e tətin kəsməli olan və yaxud yeyilə bilən bu mənalara gəlir. Fit or suitable to be eaten. Yeyilməyə uyğun və hazır olan bu da getdi. Yəni bizdə qal qal qalır elə B variantı. Sonra it's entertaining to eat fruits. Deyək bu ə, meyvələri falan yemək əyləncəlidir. Niyə? Baxın bu hissədə yazmışdı ki, can be convenient to eat. Am bu hissədə izah eləyir ki, onlar donmuş olurlar və canned fruits retail other option they contain all nutrients can vegetables already cook prior to packaging to make an addition to meal freeze dried fruits can be crunched good for snacks juices from many fruits and vegetables is also available yə yəni, məhz də görürsüz ki yazılıb ki yəni hər cür formada olurlar da xırtılaya bilirlər nə bilim eee dondurula bilirlər bu tipli o da onlar nə elə a bəndidir dedi ki can be crunchy digər fərqli tutula bilirlər, yumşaq ola bilirlər, qatı möhkəm ola bilirlər və digərləri. Bunlar digərləri haqqında məlumat yoxdur. Da. Sonra 15-ə baxırıq. Görürük 15-də nə deyir? Which of the following questions does the passage ask? Yəni mətn aşağıdakılardan hansına cavab verir? Birincisi nə deyir? What the fruit and vegetable container? Yəni meyvələr və tərəvəzlər nələri tərkibində saxlayır? Yəni bunun təklifi nələr var? Yəni burda bayaqlar oxumuşduq, second yazılan hissədə content fiber, yəni fiberlar. Birinci abu var. What happened when people don't eat enough vegetable? Deyil, insanlar kifayət qədər ə, vegetable yeməyəndə tərəvəz yemənin nə baş verir? Yəni bu hissədə mətni oxuyanda da özünüz də görəcəksiniz ki, yəni bu haqqda heç məlumat deyilmi burda. İkinci çıxırıq. Is fiber good for our health or not? Deyil, fiberlar bizim səhhətimiz üçün yaxşıdır yoxsa deyil? Bu haqqda məlumat yoxdur, sadəcə deyir ki, onlar tərkiblərində ə nə deyirlər? Fiber yar saxlayır. Baxın burdadır var. Are fiber vegetables that was lower but good amount of fiber or bananas, blueberries, hədədi ki, yəni bəzilərində var, azda bəzilərində çoxdur. İnsan sağlamlığının onların təsirlərlə söhbət getmir. Sonra, what diseases can be preventing by consuming fruits and vegetables? Deyir, yəni bu tərəvəz və meyvə yeməklə hər cür xəstəliklərin qarşısını ala bilər. O da bayaq oxumuşdu görə burda. Baxın burda. High blood pressure, heart diseases, some types of cancer, yəni dördündə cavablar bizdə. 5-ci. Where should the fruits and vegetables be kept to stay fresh? Deyir, təzə qalmaları üçün harda saxlanılmalıdır? Bu barədə də orada bizdə məlumat yoxdur. Olur 1 4. Yaxı mətnimizin sualları bitdi, keçirik grammarlara. Okay. Görək birinci grammar zalımız nə deyir? Choose the correct modal verb. Düzgün modal feili seçin. Gəlin də birinci variantlara baxaq. Baxın Must okay. Sual inkar özünü düzəlir. Don't need. Əgər need modal felisə, modal felisə. Needin modal fel olar kən, modal olanda need özü ilə düzəlir. Həm sualı, həminkəri, yəni don't-dan, do's-dan istifadə etmirik. İki səhvdir. Sonra haven't to yazım. Have to da need kimidir. Əgər modal feldirsə, oh sorry Nə kimi deyil, qarışdırdım. Eee, bir də nə have to modal fellərdə fərqli olaraq, digərlərindən fərqli olaraq, bunun sualı inkarı özü ilə düzəlmir. Yəni bu don't, doesn't filan bunlarla düzəlir. Yəni ki, ona görə 3 də səhvdir. Düzgün cavab olur 1 və 4. Yerdə qalan bunlardır. E variantı. Sonra 17. -di. The cook squeezed some ripe orange to pour it on the duck. Deyək ki, burda aşpaz deməyirdi. Dərir aşpaz bəzi və ya yox bir az ripe də yetişmiş deməkdir. Dərir 70 portaqalları sıxdıq, sıxdı to pour it on the duck. Daqda hər halda bokal falandır, belə bir şeylərdir. Dərir onun içinə tökmək üçün sıxdı. Burada bizə lazım olan fel nədir? nədir? Squeeze. Keçmiş zamandadır və təsdiqdədir. Baxırıq ki, avari nə yazıb. There was Kate nədir inkar bildirir. Yəni inkardan istifadə olunur. Və burada da squeeze fel olduğuna görə bizdə burada did olmalı idi. Was yox. Ona görə A bəndis həftdir. Sonra B bəndi. Kate did either. Baxın either də həmçinin deməyədi, amma either inkarla işlədir. Və inkarla işlərəndə də inkarla işləyəndə də eitherdən sonra tam cümlə olmaldı. Daha doğrusu eitherdən əvvəl bütöv cümlə olmalı idi. Yəni burada yazmalı idi ki Kate didn't squeeze Aferin də idir yazmalı idi. Bu şəkildə olanda idirni istifadə eləyə bilərik. Yoxsa bu cümlə səhvdir. Belə getdi. C variantı but Kate wasn't. Burda squeezer faildi, yəni wasn'dan istifadə elə bilmərik. C də getdi. So did Kate. Təsdiqdədir. Did əvvəldə yazılıb, Kate-də olduğu kimi yazılıbdı. Olar ilə D variantı. E variantı Kate didn't tu yazılıb. Tu ilə də biz təsdiqi istifadə etdik. İnkar yox. Ona görə E də getdi. Sonra 18 O8də nə deyir? Baxın, when var. Boşluqlar qoyub, sonra i qoyub boşluqlar qoyub. V-dən Və sonra biz demişik ki, ya indiki zaman olmalıdı, digər tərəfdə gələcək zaman. Baxın, when-dən sonra demişdik də. Indiki zaman digər tərəfdə gələcək. Və yaxud when-dən sonra da indi olur, digər cümlədə də indi olur. Və yaxud when-dən sonra da keçmiş, digər cümlədə də keçmiş. Yəni When-dən sonra bizdə gələcək zaman olmaz. Yəni when olan cümlədə bu hissədə gələcək zaman olmaz bizdə. Yəni variantları yerinə qoyaq. Baxın, indiki keçmiş. Indiki ilə keçmiş uzlaşmır. Bu getdi. Keçmiş indiki uzlaşır. Bu da getdi. Gələcək gələcək uzlaşmır. Getdi. When-dən sonra gələcək zaman yazıb will deyib. Obyektivdə indiki zaman yazıb. Amma tərsini olmalı idi. When-dən sonraki tərəf ə, indiki olmalı idi. Bu ikinci tərəf gələcək olmalı idi. Ona görə də D də getdi. Bir dənə qaldı E ye variantı yerdə. When you dip the cookie into your milk, I get angry. Dirsən öz peçenyəni südə batıranda mən əsəbiləşirəm. Olur ilə E variantı. Sonra 19-cu sualda. The children didn't like the junk food. Baxın junk food verilib burada. Yəni burada tələbələr normalda tez üçü götürürlər. Üçü götürməyəcəksiz burada. Niyə? Çünki burada junk food var. Yəni cümlədə burada tamamlılıq var. Əgər burda tamamlıq varsa, yüzlərlə vot götürə bilərik. Ya V götürəcəyik, yəni cansızsa Y götürəcəyik, ya z götürəcəyik. Canlısa ya Z, ya H götürəcəyik. Yəni ki, burda junk foodlar da olur, nə snacklər bu bizim bildiyimiz nə deyilir biz? Nə McDonald's falan bir tipdə şeylər olur. Ona görə burda biz biri götürəcəyik, cansız götürəcəyik. Bir də Z olacaq ora. 1 2. Əgər burda junk food olmasaydı, biz o zaman votdan istifadə edə bilərdik. Yəni vot bildik ki, prompt xəbərdən sonra gəlir. O zaman biz votdan istifadə edə bilərik. Yəni ona görə də düzgün cavab olub 1 2. Sonra gəlir növbəti sualımız nədir? Choose the correct variant. Deyil, düzgün variantı seçin. Görək burada nə deyir. Bu tipli suallar da demək olar kim tənitsiz düşür. Baxın, she wanted to know. O bilmək istəyir. Və yaxud burada asked ola bilər. Yəni biləmi bu tipli bir şeylər ola bilər də. Bunlarda nəylərə də diqqətli olun. Baxın, sual əvəzlikləri verəcək həmişə. Bunlardan sonra əgər suala oxşar, sual vəzifə deyil əslində bunlar. Bunlar bu baş cümlə bu daxilə bağlayan bağlayıcı sözlərdir belə deyim sizə. Əgər bunlardan birini verirlərsə, bunlardan sonra promay cümlə gəlməlidir. Yəni bunlardan sonra direct cümlə gəlməlidir. Sual əvəzi, suala oxşar bir şey gəlirsə, on cavab götürməyəcəksiniz. Məsəl üçün gəlin baxaq və burada da keçmiş zamandır. Yəni bundan sonraki də bu bizim bu B vəzilərdən sonrakılar da keçmiş zamanda olmalı. Gəna variantına bax. Nədir burada? Who did the people. Yəni cümlə mütləq səhvdir burada və burada cümləni tutaq ki, səhv düz olduğunu tuta bilmirsiniz. Bu, görürsüz, bu yazıldı. Bunlar hamısı i di var. Deməli bu ki, bunlar keçmiş zamanda, bu indiki zamandır. Deməli A ana tərciyə yox, çünki bizə keçmiş zaman lazımdır. B variantı, who brought the tea. Okay, düzgün gəlir, oxşuyur. B qalır burada. Sonra C variantı, when the tea has been brought. Baxın, has been yazılıb hazır. İndiki, yəni present perfect. İndiki də indiki bitmiş. Amma bizdə burdur dedik ki, keçmiş zaman olmalı idi. Ona görə də C-ni də atırıq. D variantında. Baxın, sual kimi yazım. Vo-dan sonra did artırıb, sonra mübtəda nə deyibdi. Amma vo-dan sonra promay mübtəda deyilməli idi. Sonra cümlə fel qoyulmalı idi. Yəni bunun sual şəklində saldığına görə bu da səhvdir. Y-yə baxırıq ki, <coughs> üzr istəyirəm, Y-də də, də hədə əvvəldə yazıb. D-nin əvvəlində yazır. Yenə yəni, bu da sual şəklində salıbdı. Ona görə də y də səhvdir. Bir də nə qalır? B variant düzgün cavab. Ümumiyyətlə lapoları bir kənara qoyağ. Like she wanted to know who brewed the tea. Brew çay deməklə mətnədir. Deyər o bilmək istəyirdi ki, kim çayı dəmləyib. Yəni ya, kim dəmləyib çayı. Mütəradədə birinci, sonra xəbər, sonra da tamamlıq. Olur B variantı. Sonra 21-ci sual. Maraqlı sualdır bu. Qəbuldur bu tipə suallar düşür. Grammatika nöqtanı o ay bilərlər olmur çoxda. Sadəcə tərcümə edib məntiqlə cümləyə uyğunluğunu tutmaq lazımdır. Okay, gəlin suala baxaq. Which the logically correct variant? Baxın, məntiq üzrə ən düzgün variantı seçin. The life in the Africa is very hard. Də Afrika da həyat çox çətindir. Because, çünki most of most, most of the people suffer from famine. Famine azlıq deməkdir. Famine azlıq deməkdir. Də insanların çoxu, əksəriyyəti Aclıqdan əziyyət çəkir, suffer from da əziyyət çəkmək. Yəni bir ola bilər, çünki həyat çətindir, niyə? Çünki aclıq var. İkinci, drought is one the leading issues today. Drought quraqlıq deməkdir. Deyil, yəni burdakı drought quraqlıq ən başlıca problemlərdən biridir. Və ya ən başlıca problemdir. İki ola bilər. Üçüncü, Africa has a fertile land. Afrika da irmi torpağı var. İrmi torpağı olan bir yerdə həyat necə çətin olsun? Üç məntiqi cəhətdən düzgün deyil. 4. People earn a lot of money there. Der orada insanlar çoxlu pul qazanırlar. Çoxlu pul qazanırlarsa, həyat niyə çətin olsun? 4 də səhvdir. Düzgün cavab odur elə Bdir ki. O da olub nə? C variantı. Sonra which word means to eat or to drink uh, or drink something? Der hansı söz bu, yemək, içmək, nə isə yemək, içmək mənasına gəlir? Baxın, starve bu starve. Bu ac, acından ölmək deməkdir. Acından ölmək. Sora sip qurtumlamaq demək idi. Qurtumlamaq. Bu möhtəşəm xəttimlə yazıram bura. Swallow udmaq demək idi. Udmaq. Chew çeynəmək demək idi. Amakensyum həm yemək, həm içmək mənasına gəlir. Həm yemək, həm içmək mənasına gəlir. Yəni düzgün cavab olacaq Kensyum. Səhər 23 Yenidənə yol olmayacaq. Star build this, star build this ki, olmayacaq. Sip qurtumlaq deməkdir, suyu qurtumlayırsınız. Swallow udmaq deməkdir. Yəni deyə bilməlisiniz ki, suyu uduram, yeməyi uduram. Yəni düzgün deyil də, yəni mənaca həddən. Chew, çeynəmək deməkdir. Yeməyi çeynəyirsiz. Bir dənə qalar C variantı. Hər ikisində yerinə işlənə bilər. Sura 23. Choose the correct passive voice. Düzgün passive voice-u seçməliyik. Passive voice də nədir? Bilirsiz ki, məçul növdə deməkdir. Gəlin baxaq. Who has the juice been spilled by? Bachen hona veldi asə bayaqırdı yazıb. yazıb. Okay, düzgündür burada. Has the juice been spilled by? Yəni ol kim tərəfindən juice been spilled. Spilled də -da dağılmaq deməkdir. Deyir, yəni bu şirə kim tərəfindən dağıdılıb. Present perfectdədir. Has have veldi okay asə bu kədir. Been də spilleddir. Bunlar da burada qalıb. Yəni sualda bilirsiniz ki, passive voice-un sualında have the has the voice the, the amizardı. Bunlar əvvələ keçmədi. Mütədaən əvvələ keçir. Qalın hissələr o biri tərəfdə qalır. Yəni 1 düzdür. 2. Is there any sour fruit eaten by them? Sor nədir? Bizdə necə deyirlər bunu? Sor, hmm, tuş deyək. There is there varma any sour fruit eaten by them. Onlar tərəfindən alınan tuş meyvə var mı? Baxın burda sizə bu passive voice-u bənzədə bilər. Amma burada bunun əvvəlində was ver olmadığına görə bunu biz passive voice kimi götürə bilmərik. Ona görə 2 səhvdir. Sonra 3-cü. Was the bread e, cut by us tail. Bachs tail. Axırda yazılıb. Ona görə də bu su da tail olmamalı idi. Ona görə 3 də səhvdir. Amma was the bread de cutdı, bunlar düzgündür. Çörək sənin tərəfindən kəsilib tail ilə. Və ya tail vasitəsi ilə. Bu tail fana olmalıdı burada. Oldığına görə 3 səhvdir. 4-cü. The chicken was roasted over a fire yesterday. Deyir, dün dünən toyuq əlöv e al üzərində bişirildi. Roasted olur 14. Hər şey düz yətdində 4-də. Bu 2. Okay. Sonra 24-də. Bu çox maraqlı bir dialoqdur. Gəlin də bunları quraşdıraq. Yəni bunlar diqqətlə oxusaz hamısını görərsiz ki, 1-ci, 2-ci ilə başlayacaq. Çünki nə deyir? Deyir müəllim arxası the teacher stood with his back to the fireplace on a winter morning. Deyir qış səhərində müəllim e, küreə alova dayanmışdı. 1-ci ki olacaq. Sonra deyir ki, sonra o tələbələrinə dərsə başlamazdan əvvəl tələbələrinə e, advice, məsləhət verməyə qərarə gəlir. 2-1. Sonra tapa bilmirsinizsə, baxın diqqətli olun. Görürsüz, baxın tutaq 5-ci də. Burada dırnaq alıb, sonra dırnağa bağlamayıb. Və buna uyğun tapbalayıq. Nə deyir? Elə 1-ci 5-lə başlayacaq. Yəni də bizim tələbələrinə başda məsləhət verin. Before you speak, think. Yəni danışmazdan əvvəl düşünün. Gördünüz, 1-ci sıra 5. 5. Və burada da dırnaq yoxdur. Bağlamayıb dırnaq bu hissədə. Deməli dırnaq bitən yer ya bu olacaq, ya da bu olacaq. O da baxır ki, your coat is on fire, sir. Sizin ıı, nə deyək, kod paltonuz yanır cenab. Yəni bu uyğun getməyəcədir. Niyə? Çünki bu hələ məsləhət verir. Baxın, sonra 6-ya baxırıq ki, 6 də var. Count 50 before you say anything important. Deyir ki, nəsə vacib bir şey deyəndə count 50, 50-yə qədər sayın. Və nəsizə bir şey deməzdən əvvəl, vacib bir şey deməzdən əvvəl. E 100 if it's very important. Deyir ki, çox vacibdirsə 100-ə qədər. Görürsüz, sonra 6 ola bilər məntiqi cəhətdən, 6. Sonra baxırıq hansı ola bilər. İndi baxırıq ki, yenə. Vəzə dırnaq açılıb bağlanılan yer lazımdır. Sonra 4-cüyə baxırıq ki, baxın, burada dırnaq var, 3-də. Amma əvvəlində yoxdur. Demənsə sonra 4 gələcək. 4. Good notice that the lips of his people's cried out. 99 100. Gördüz? 99 100 filan. Sonra da axırıncı 3. Deyir ki, your coat is on fire. Sizin paltonuz yanır canım. Cavab olacaq bu. 215643. Sonra 21. Master synonyms. Salvation acılıq deməyidi. Acılıq, decade bu çürümüş deməyidi. Çürümüş xarab olmuş. Meyvüdə yetişmiş. Okay, salvationa baxaq. Ripe. Ripe bu yetişmiş deməyidi. Yəni 3 olacaq A. Famine azlıq deməyidi. 1-ə olacaq A. Kensyum bu. Yemə ismetlərin arasında gəlir, heçbinə uyğun gəlmir. Rotson. Rotson da xarab olmuş deməyidi. 2-ə olacaq D. Shortage də qısa azlıq deməyidi. Yəni bu da heçbinə getmir. Olur A-dir. Bir də nə idi? A-kisinə A yazdım. Birincisi nə idi? Starvation, azlıq. A bura B-dir. Sorry. 1-ə B-dir. 1B. 2D, 3A. BT, o şəkildə də olur bunların cavabları. Bu qədər özünüzə yaxşı baxın.